Tarix hər zaman qəhrəmanları yazır. Xüsusən də tarixin axışını dəyişən qəhrəmanları. Prezident İlham Əliyev ölkəyə rəhbərlik etdiyi 20 il ərzində Azərbaycanın əldə etdiyi nailiyyətlər onu deməyə əsas verir ki, tarixin şanlı səhifələrində onun da adı var. Onu etmək istədiyini çoxları hələ 100 illər bundan əvvəl etmək istəmişdilər, amma bacarmamışdılar. Tarixin xanlıqlar dövründə belə Azərbaycanın yenidən bir bayraq altında birləşdirilməsi ideyası mövcud idi, ancaq buna nə şərait, nə də imkan olmamışdı. Prezident İlham Əliyevsə buna imkan da, şərait də tapdı və bacardı. Tarixin onun üzərinə qoyduğu missiyanın ötəsindən layiqincə gəldi. Son 20 illik iqtidarı dövründə həm ölkənin iqtisadi gücrätini artırdı, həm də ordu quruculuğunu, onun müasir silah və sərsatla təchizatını məharətlə təmin edə bildi. Bu təminat Azərbaycanın ərazilərinin işğaldan azad edilməsini zəruri edəcək çox mühüm addım idi. Biz tarixi nöqteyi-nəzərdən müəyyən müqayisələr aparsaq, Azərbaycan tarixində də Azərbaycanı birləşdirmək, onun ərazi bütövlüyünü bərpa itməy. Məsələn, tariximizin bütün dövrlərində, xüsusilə də bizə nisbətən yaxın xanlıq dövründə məsələn belə siyasət baş veribdir. Müəyyən maliyyətlər əldə edilsə də, bu tarixi proses qalqı üçün, onun varlığı üçün, onun milli kimliyinin təsdiqi üçün belə bir önəmli e, siyasət demək olar ki, təəssüf ki, yarımçıq qalıb və bunlar da yarımçıq qaldıqca Azərbaycan yeni işgallara məruz qalıb. Yeni ərazi itkisinə məruz qalıbdır. Etiraf edilməli bir məqam da var. Son 200 ildə Azərbaycanın bunca güclü olduğunu ancaq xəyal etmək olardı. 100 il bundan əvvəl Zuran əlimizdən alınan və tamamilə ermənlərə peşkeş edilən Xankəndində Azərbaycan bayrağının uzaldılması isə artıq ən böyük səfər demək değildi. Bütünlüklə 100 illər boyunca ermənlər üçün cızılan yaşam xəritəsinin alt üst edilməsi iflası deməyi idi. Bunu o bacardı. Azərbaycanın qələbələrinin şərəksiz lideri İlham Əliyev və onun döyüşçiləri. Dünya tarixində sayıla bilən 15 min müharibə olubdur. Azərbaycan öz tarixində 70-dən çox müharibə aparıb. Bu müharibələrdən 4-ü Ermənistanla olubdur. Və 1-ci Qarabağ müharibəsində Azərbaycan məğlub olmuşdu, amma 2-ci Qarabağ müharibəsində ümumiyyətlə Ermənistan-Azərbaycan müharibələri tarixində biz demək olar ki, ən şanlı bir mərhələyə nail olduq və bir gerçəklik də var hansı ki onu kimsə heç vaxt nə dəyişə, nə də dana biləcək. Qarabağ Azərbaycanıdır düsturunun dünya bəyan və qəbul etdirməsinin müəllifini prezident İlham Əliyevi. Ona inanmaq hüququnu danmamaq və etiraf etmək yeni-yeni qələbələr deməkdir.